Çuşka elə çuşkadır. Təhqir kimi yox, yəni bunun oynası da var da. Bu gün Murad Arif də yaxşı paylaşıb. Bu şəhərin mərkəzində zəhmət çəkib dövlətimiz bahalı gülləri orada əkiblər. Bundan başqa şəhərə gözəllik verir və həmin güllər dünyanın bütün inkişaf etmiş ölkələrində və şəhərin mərkəzi küçələrində var. Və heç bir ölkənin vətəndaşı onu tapdalamır. Onu tapdalamaq cinayətdir, onu tapdalamaq tərbiyəsizlikdir, məhv eləməlidir. Yəni dövlət bunu əkib ki, gözəlləşsin, təbiət inkişaf eləsin. Onu əkib ki, siz iminlə o çıxarsınız onun üstünə və siz şəhər çəkdirəsiniz. Bundan başqa da onu koruyasınız, məhv eləyəsiniz. Belə bir şey yoxdur. Şəhər çəkdirmək istəyirsənsə zəhmət çək, bəz arxadan çək. Çəkir məhv eləyəsən. Bu çuşqalıq ümumiyyətlə bir cinayət bir termini olmalıdır və böyük bir cərimələr kəsilməlidir bu çuşqalara qarşı. Bunun başqa bir adı yoxdur. Yəni sən nə edəsən də, yəni bundan artıq nə eləmək olur ki, məhv eləyəsən təbiəti, ziyan vurasan dövlətin gördüyü işə.